Kəlbəcər rayonu ərazisində möhtəşəm dağlıq ərazi. Bəh, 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 bu nədir? Telefon nə qədər yuxarı qaldırmışam ki, təsəvvür edin ki, vay atonun, qayanın möhtəşəmliyinə baxın. Subhanallah, bu nədir? Gəlin düşünəmiz kameraya. Bu bir tarixdir, tarix, tarix. Gözəl tarix da, bax. Ramin Həsənov, İsi Qarayev, Vüsal İsmailov. Şükür gəldik yerlərə görə. Hə, çox şükür, əlbəttə ki. Dağın möhtəşəmliyinə bax, yerlər afasız. Deyirsən, bu qaya nə, baş-başa gələn qayadır? Kəlbəcərlər qaya baş-başa... Qayan baş-başa gələn yer, hə? Çayın şırıltısı şey istə. Və özü belə seçə biz də düşək də. Oralar adam ayağı dəyər. Hala? Ha, ora adam ayağı dəyər. Gələrsiz qabağa maşından. Mənə bax, qabaqdan çək, mən bir dənə fotomu çəkərdim də belə. Bu nədir? Vay atona, məhvindir yerdi ilahi ora. Gözəl havası. Meşəsi, dağı, təbiəti, möhtəşəm yerlərmiş ilahi. Mən birinci dəfədir gəlirəm bu Kəlbəcərə. Demək, Kəlbəcər elə həqiqətən də deyildiyi kimi var imiş. Foy, atımlar, dağlara bax. Çox möhtəşəm yer. Bu Kəlbəcər ərazisindən keçən çaylardan biri Tutqun çayı. Tutqun çayı, Tutqun çayı.